BMT Baş Assambleyası Rusiyanın ilhaq etdiyi Kırım Muxtar Respublikasında və Ukraynanın Sevastopol şəhərində insan haqlarının vəziyyəti adlı yenilənmiş qətnamə qəbul edib. Sənədin yeni variantında Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxiləsi nəzərə alınıb. Qətnaməni 82 ölkə dəstəkləyib, 80 dövlət bir tərəf qalıb. 14 ölkə yenilənmiş qətnamənin əleyhinə səs verib. Bunlar Rusiya, Belarus, Çin, Kuba, Şimali Koreya, Eritreya, Efiopiya, İran, Qazaxıstan, Mali, Nikaragua, Sudan, Suriya, Zimbabvedir. Sənədin yeni variantında Kırımın Rusiya tərəfindən Ukraynaya qarşı təcavüz məqsədi ilə istifadə edilməsi və Xerson və Zaporojye vilayətlərinin qanunsuz ilhaqına cəhdin dəstəklənməsi pislənir. Bundan əlavə qətnamədə Ukraynaya və Ukraynalılara qarşı nifrətin qızışdırılması, habelə Rusiyanın Ukraynaya qarşı təcavüzünə haqq qazandıran dezinformasiyanın yayılması pislədir. Baş Assambleya həmçinin Kırımda əsassız həbslər dalğasını, Kırıma məcburi köçürmələri və köçkünlərə münasibətdə filtrasiya prosedurlarını pisləyir. Bu arada Avropa İttifaqı 2023-cü ildə Ukraynaya 18 milyard avro məbləğində makromaliyyə yardımının göstərilməsini təsdiqləyib. Bu barədə Avropa İttifaqının Brüsseldə keçirilən sammitinin yekunlarına dair mətbuat konferansında Avropa İttifaqı Şurasının prezidenti Charles Michel məlumat verib. Bundan əlavə sammit iştirakçıları Ukraynaya humanitar və mülki müdafiə yardımının göstərilməsini dərhal aktivləşdirməyə və Ukraynanın qışdan çıxmasına kömək etmək üçün ölkənin mühüm infrastrukturunun bərpasına kömək etməyə razılaşıblar. Eyni zamanda Avropa İttifaqına üzv dövlətlərin rəhbərləri həm Ukraynada, həm də onun hüdudlarından kənarda məcburi köçkünlərə yardım göstərməyə davam edəcəklərini təsdiqləyiblər. Bir neçə diplomatik mənbə kütləvi informasiya vasitələrinə istinadən Avropa İttifaqının Rusiyaya qarşı 9-cu sanksiyalar paketi ilə bağlı da razılığa gəldiyini bildirir. Hələlik bu barədə rəsmi məlumat verilməyib. Qeyd olunur ki, sanksiyalar paketi bugün yazılı təsdiq prosedurundan keçdikdən sonra ictimaiyyətə açıqlanacaq. Xavər Əliyeva, Fərda Abbasova, Ləman Rüstəmova, ATV Xəbər.